Bugün paytaxtda ümummilli lider Heydər Əliyevin 100 illiyinə əlaqədar Heydər Əliyev 100 həyatı və irsi adlı tədbir keçirilib. Tədbir çərçivəsində qlobal liderlərin Heydər Əliyevin irsinə ehtiramı və milli kimliyin qurulması adlı panel iclasları baş tutub. Milli Məclis üzvlərinin, dövlət və media nümayəndələrinin bir araya gəldiyi toplantıda dünyanın tanınmış ictimai-siyasi şəxsləri, sabiq prezident və dövlət adamlarının Heydər Əliyevin fəaliyyəti Azərbaycana və dünyaya verdiyi faydalardan, onun sayəsində dövlətləri ilə qurulan əlaqələrdən bəhs edən video çarx nümayiş olundu. Qlobal Bakı Forumunun iştirakçıları Heydər Əliyevin 100 illiyi ilə əlaqədar olaraq Heydər Əliyev irsi və həyatına ehtiram adlı tədbirdə iştirak etdilər və dünya çapında nüfuz və söz sahibi olan liderlər Heydər Əliyevdən danışdılar, onunla bağlı xatirələrini bölüşdülər. Heydər Əliyev öz ölkəsinin inkişafı üçün böyük lider olub. Onu Azərbaycanı dünya ölkələri içərisində tanıdan lider kimi xatırlayıram. Azərbaycan xalqının bəxti gətirib ki, onların lideri ən çətin vaxtlarda hər məsələdə balansı qorumağı bacaran Heydər Əliyev olub. Ukrayna Mərkəzi Bankının rəhbəri olarkən Heydər Əliyevi Ukraynada qəbul etmək şərəfinə nail oldum və Azərbaycanın ilk milli valyutasının çapına dair əmr aldım. Mən şanslı bir insanım. Heydər Əliyevi tanıdım. Aşağı yukarı bir yıl çox yaxın ilişkilərimiz oldu. Öylesine bir Türk dünyasının aksakalı bir Haydar Bey'le tanışmak benim için çok büyük bir onurdur. Albanya Prezidenti Bayram Begay, Ulu Önder Heydər Əliyevin dünya miqyaslı dahi lideri olduğunu qeyd etdi. Bildirdi ki, o Azərbaycanın xoşbəxt gələcəyinin əsasını qoyub. Heydər Əliyevin dünyanın siyasi liderleri arasında xüsusi çəkisi olub. Tarixdə Heydər Əliyevin adı Azərbaycanın inkişafı ilə bağlıdır. Panel iclasında digər çıxışçılar da ümummilli lider Heydər Əliyevin regionda qonşular və xalqlar arasında dostluq, qardaşlıq münasibətlərinin qurulmasında müstəsna xidmətlərinin olduğunu söylədilər. Bətorə Nəbiyeva, Rahib Səfərov, Space.